Xəlilrıza Ulutürk Azərbaycan ədəbiyyatı tarixinə azallı carçısı kimi daxil olub. Azərbaycanın sevimli şairinə çevrilən Xəlilrıza Ulutürk hələ məktəb illərindən öz çalışqanlığı, fərasəti və davranışı ilə müəllimlərin, valideynlərin rəğbətini qazanmışdır. Şair orta məktəbdə oxuduğu illərdə ədəbiyyata sonsuz həvəs göstərib, bütün əsərlərində xalqı düşmənlərə qarşı mübarizə səsləmişdir. Yaradıcılığı boyu əsərlərində vətən məhəbbəti, torpaq sevgisi, sülh, əmin-amanlıq, azadlıq kimi dəyərlər tərənnüm olmuşdur. Azərbaycanı sevən, onun müstəqil dövlət olması arzusu ilə yaşayan və çarpışan Xəlilrıza Ulutürkün bütün zəncirləri yox etmək, zülmün qarşısına sədd çəkmək istəyi onu azadlıq şairinə çevirdi. Xəlilrıza Ulutürk ədəbiyyatımızın inkişafına böyük töhfələr verən sənətkarlardandır. Xəlilrıza Ulutürk 21 oktyabr 1932-ci ildə Səlyanda anadan olmuşdur. İki saylı şəhər orta məktəbində təhsil almışdır. Səlyan Şəhər Kitabxanasının Ədəbiyyat Dərnəyinin üzvü olmuşdur. 1948-ci ildə Abşeron adlı ilk şeirini yazmışdır. 1949-1954-cü illərdə Azərbaycan Dillər Universitetinin Filologiya Fakültəsinin Jurnalistika şöbəsində təhsil almışdır. 1950-1960-cı illərdə Azərbaycan Pedagoji Universitetində baş müəllim işləmişdir. 1954-cü ildə Azərbaycan Dövlət Universitetini bitirən Xəlilrıza əmək fəaliyyətinə Azərbaycan Qadın Jurnalı redaksiyasında başlamışdır. 1954-cü ildə Xəlilrıza SSR Yazıçılar İttifaqının üzvü seçilir. Onun ilk şeirlər toplusu Bahar Gəlir kitabı da nəşr olunur. Xəlilrıza Azərbaycan dilinin saflığı, əcnəbi dilin təsirinə məruz qalmaması üçün özünə məxsus mübarizə yolu da seçmişdir. Harda olursa olsun doğma dilində təmiz danışma müsahibindən eşitdiyi hər yabancı kəlmə üçün 5 qəpik cərimə tələb edər, danışığında məmnun qaldığı soydaşlarını 1 manat məbləğində mükafatlandırardı. Sərt ağrı günlərdə mən Ali Başkomandan olsam, olmasam belə Azərbaycan adından əmr edirəm, silahlan. Bilirəm. Silahsız dayanmağa bir qırpım da haqqın yox. Silahsız dayanmağa bir qırpım da haqqın yox. Gözlərin qoşa lülə, kipriklərin qılınç ox. Bilirəm, alınmışdır əlindən hətta of tüfəngidən. Nə qəm, kinlə silahlan. Arxalı köpəklərə nifrətinlə silahlan, qeyrətinlə silahlan, daş kəsəylə, küfəylə, dəyənəylə silahlan, nuş edildirimləri bir şimşəylə silahlan. Beləliklə, o müasirlərinin diqqətini ana dilinin saflığını qorumağa cəlb etməyə, digər tərəfdən ruslaşdırma siyasətinə qarşı mübarizə aparmağa çalışırdı. Əlbəttə, bütün bunlar dövlətin hakim dairələrinin nəzər diqqətindən yayınmır. Çox çəkmir ki, onun ictimai pedagoji fəaliyyəti məhdudlaşdırılır. Gəldi babasının yanına qızcığaz, dedi, baba, çilək almaq istəyirəm. Pul ver bana, çilək. Mən soruşdum, çilək nədir? Rəfiq Zəkabını Allah, biz çiyənək. Biz çiyənək deyirik, amma buradakı türklər, bağımsız türklər çilək verirlər. Biz deyirik 9, o deyir 9. Biz deyirik amma, o deyir ama. Biz deyirik 8, o deyir 8. Biz deyirik 7, o deyir 7. Çevişdir. Sakal, o deyir sakal. Çevişdir. Yəni buradakı türklərin təfəkkürü daha çevişdir. Çünki görüşdə, hakimiyyətdə və bağımsızdırlar. Bağımsızlığı asan qazanmıyırlar. Xəlilrıza 1990-cı il yanvarın 29-una dək 40 illik ədəbi bədii yaradıcılığı dövründə öz əsərlərini Xəlil Xəlilov, Xəlil Xəlilbəyli, Xəlil Otsevər, Xəlilrıza təxəllüsləri ilə çap etdirmişdi. Xəlilrıza Ulutürk təxəllüsü ilə şairin keçdiyi mübarizə yolunun ədəbi mənəvi axtarışlarının məntiqi nəticəsi idi. Qarabağ ürəkindir, Şuşa gözün giləsi, gözlərimə tuşlanıb, bugün düşmən gülləsi, bir can əl saxlasa, min-min Bakı fəhləsi, bizə kəm baxanların kəsiləcək nəfəsi. 1991-ci il mayın 6-sında Xəlilrıza Türk Milləti mükafatı laureatı fəxri adına layiq görüldü. Bir ildən sonra 1992-ci ildə ona Azərbaycan Respublikasının xalq şairi fəxri adı verilir.
Gəzdim sənin çöllərini, oba-oba, oymaq-oymaq. Nə gözəlmiş qoynun sənin, ana torpaq, ana torpaq. Astarada, Lənkəranda limonların rəngi sarı, süfrələrin bəzəyidir, küldəmirin qızılları. Kür üstündə, göy xəzərdə, bətəgəllər nə gözəldir, tora düşən balıqların ağ pulları sanki zərdir. Seyr edirəm Abşeronun səhərini, axşamını. Çox sevirəm burada bitən o ənziri axşamını. Qızıl quba, qızıl qusar, xatırladım ilk baharı. Bağlarının şöhrətidir, gül yanaqlı almaları. Zakatala qoruğunda cüyür ceyran sürüsürü. Baxdıqca bu gözəlliyə, uzanmaz mı insan ömrü? Mingəçevir dənizindən neçə-neçə kanal gəlir. Bağ-bağatlı Şirvanla bir, ağ pambıqlı Mulan gülür. Gör nə qədər filiz yatır Daşkəsənin dağlarında. Xan çinarlar göyə qalxır qədim Gəncə bağlarında. Çıxdım Şuşa yaylağına, çeşmələrdə gözüm qaldı. Endim İsa bulağına, cığırlarda izim qaldı. Kəlbəcərin dağlarında durub baxdım al səhərə, yerdə əlvan çiçəklərə, göydə qızıl şəfəqlərə. Dərələrin gül beşiyi, təpələrin gül dağıdır, səni belə gözəl edən Azərbaycan bayrağıdır. İyunun 22-sində bədii yaradıcılığının bağlı bəhərli çağında şairin vətən eşqi, xalq məhəbbəti ilə çırpınan ürəyi döyünməkdən qaldı. Xəlil Rza Ulutüc Fəxri Xiyabanda dəfn olundu. Onun məzarı üstündə şairin əzəmətli heykəli yüksədildi. Azərbaycan xalqının milli mübarizəsində xüsusi xidmətlərinə görə xalq şairi Xəlil Rza Ulutüc ölümündən sonra İstiqlal ordeni ilə təltif edildi. Azərbaycan həyatımın mənası. Dedim, məni didim, dedim, atın məni tank altına, bundaqdakı bir körpəni xilas edim. Neçə səni, neçə məni xilas edim. Səninliyəm, ey yaradan, səninliyəm. Məhv olmadı Azərbaycan, səninliyəm. Ya bir mərdə yatırt bizi, ya bir mərdə o yat bizi, ya yenidən yarat bizi, ey yaradan. Səninliyəm, səninliyəm yatmış vulkan, səninliyəm, ayağa qalxa Azərbaycan, səninliyəm.